Futbol üzrə Azərbaycan Premier Ligasından barzə aparan Şamaxı klubunda forma geyinən Bəhruz Teymurov komandadan ayrılıb. 28 yaşlı oyuncu ilə qarşılıqlı razılaşma əsasında müqaviləyə xitam verilib. Yevla futbol məktəbinin yetirməsi bu mövsüm Şamaxının heyətində 4 oyuna çıxmağa müəssər olub. Televiziyamıza müsahibə verən Bəhruz komandadan ayrılmasına özünün səbəbkar olduğunu deyir. Özüm məşqlərimi yəni ciddi eləmirdim. Yəni günah çox günah özümdədir. Birinci yaxşı başladım, Zubar Razadı yaxşı keçdim. 4 yoxlama görüşündə 3 gol vurdum. Oynatmadı 1-12 oyun. Yəni, ondan sonra da başladım həvəssiz olma. Şans kazanmayanda da futbolçu elə bir şeydir ki, prinsipə düşür, məşqləri belə deyim. 100% eləmədim deyə ona görə məhkəmə qərarıdır. Yəni məhkəmə qərarından da mən razıyam. Əsas günahkarı özüməm. Özüm ciddi yanaşsaydım, professional olsaydım, yəni şey özümdən asılı olan bir şeydir. Bəhruz Teymurov hazırda iki klubla danışıq apardığını və əsas məqsədinin yenidən Premier Ligadan barzə aparan komandaların birində forma geyinmək olduğunu bildirir. İki komanda ilə əlaqə var, inşallah gözləyirəm. Yəni dəqiq bir şey yoxdur. 3 gün, 5 gün ərzində bilinəcək. Hamı istəyir ki, yəni bu liqada oynasın. Premier Ligada oynamışam da, yəni neçə il. Bombardier olmuşam, Leicester Bombardier olmuşam. Premier Liga yəni belə baxanda elə səviyyəli çempionat deyil də, əlbəttə hamının arzusu istəyir ki, çıxıb bu liqada oynasın, özünü göstərsin, qabağa getsin. Bəhruz Teymurov Şamaxıdan daha əvvəl Xəzər-Lənkəran, Zaqatala, Şəmkir, Mərkəz Ordu İdman Klubu və Kəpəz klublarının formasını geyinib. Bəhruz Musayev, Eşən Əhmədov, Yevlax.